Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, həyata keçirilən tədbirlərlə narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan əvvəllər məhkum olunmuş Ələkbər Məmmədəliyev və 58 yaşlı Nemət Abdullayev saxlanılıb. Ələkbər Məmmədəliyevin padar, Nemət Abdullayevin isə Xaçmaz kəndindəki meşə zolağında əkdikləri çətənək yolları, gübrə və digər qulluq vasitələri polis əməkdaşları tərəfindən aşkar edilib. Saxlanılan şəxslər narkotik tərkibli bitkilərə aqrotexniki qulluq göstərdiklərini bildiriblər. Keçirilən digər tədbirlərlə rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsini təşkil edən daha 6 nəfər saxlanılıb. Faktlarla bağlı araşdırmalar davam etdirilir.